Salam qardaş. Salam beləki, xoş gəlsin. Mənə kalbasanın ən yaxşısı hansıdır? Hamısı yaxşıdır, sən hansını istəyirsən ondan verim. Ondan qardaş, bir ara məsləhətçini verin oğlum. Nə qədər kəsim qardaş? 10 qram çəkdə oran qardaş. Nə? 10 qram? Hə, 10 qram qardaş. Qardaş, deyəm mənim məzələnsən, isə? Yox, məzələnmə. Məzələnsəm deyərəm onu doğra.